Merhabalar, biz buradan demek Kumar Rayonu'nun Galatasaray kendinden müsabaka alırı. Kendi saçını erken takım arkadaş. Atazam ya. Montaj ediyor. Atazam ya. Saçı sende. Aha. Kendi saçınları Özkent tarafında rahatsızlar. Kendi müəllimi, direktörü, Məhbət müəllim. Uşaqlardan müəyyən qismində pul yığır ki, məktəbin təmirlə bağlı. Bu haqqında məlumatı bizə Eyüb qardaşımız onu çox təriflədi. Dedi ki, yaxşı müəllimdir. Eyüb Məhbət müəllim təriflədi. Dedi, çox gözəl müəllimdir. Qırmızı nomalçısı vardı. Onu qabaq satdı onu. Bu qardaş nə oldu? Ramiz. Ramiz də öz kəndi haqqında. Öz kəndi haqqında təəssüratlarını bizimlə paylaşdı. İnanırıq ki, yəni ki, gələcəkdə belə problemlər olmayacaq kəndi. Qaz işıqdan razısınız, şafa? Razısınız? Süd var, əsas süd. Qaz, işıq, süd var, kənddə süd. Ha, nə qədər? Neçə litr olar təxminən? Milyon. Nə qədər? Milyon. Bunlar nə tərəfəm, mən sizin boyda olanda kamera gözünə girir. Ona görə gəldim, yuxu bir oldum. Qoxum, yine kameradan qoxum. Deba o qədər, öz kəndindən narazı qoxum. Qağazın arxasında gizlənib. Ad nəydi onun? Vətəndaş. Vətəndaş. Vətəndaş, zəhmət olmasa yaxında. Rəsən gəmrə. Demək, biz burada çəkilişimizi qismən dayandırıb. İrəliyən dəqiqələrimizi sizə daha ətraflı məlumat verəcəyik. Bakıya salam. Kəndi südü, qatıqı, tvaroku, ayran haqqında növbəti bölümlərimizdə sizi məlumatlandıracaq. Qardaşım da Bakıya salam. Anşot çəkiş verir burada. Demək, Qubanın xüsusi müxbiri Təriyev Abdalov. Quba, Qələdüz kəndi. Operator Həsən Keçəl var. Mənim adımdır. Əməkdaşımız Sunqadaş yanımız, Şunurdaş yanımız. Əli Sunqadaş yanımız. Zahra Ayza, bu da Zahra Ayza. Zahra Ayza. Bu qədər.